Şirvanşəhər sakini 3 uşaq atası Həsənov Adəm Məhəmməd Həsənoğlu Azərbaycan Respublikası Prezidenti və Vitse-Prezident Mehriban xanım Əliyevaya müraciət edib. O müraciətində Hacıqabul rayonu Gilan Seramik MMC-nin Prezidenti Mirzə İmin, rəhbəri Qəniyev Anar və vəkili Ağazadə Azər adlı şəxslərdən şikayətini bildirib. Şikayətçinin sözlərinə görə az yaşlı qız övladının anidən halının pisləşməsi səbəbiylə onu Bakıdakı xəstəxanalardan birinə gətirməli olub. Həsənov Adəm onu da qeyd edib ki, qızı uzun müddətdə ağır xəstəlikdən əziyyət çəkir. Bu səbəbdən də işdən icazə ala bilməyən şikayətçi həyatında ilk dəfə icazəsiz işdən getməyinin cəzasını da işini itirməklə ödəyib. Onun sözlərinə görə xəstəxanadan aldığı kağızları da götürüb Hacıqabul Gilan Seramik MMC-yə gəlsə də təhlükəsizlik əməkdaşları Ağazadə Azərdən aldıqları əmrlə onu içəri buraxmayıblar. Həm uşağının sağlamlığını, həm də işini itirən 3 uşaq atası öz çarəsini həmişə ədalətli ilə seçilən Prezident İlham Əliyev və xanım Mehriban Əliyevaya müraciətdə axtarır. Şirvan şəhərinin sakini Həsənov Adəm Məmməsənoğlu Azərbaycan Prezidenti İlham Əliyevdən, Azərbaycan Vice-Prezidenti Mehriban xanımdan xahiş edirəm. Canan Prezident, Mehriban xanım. Mən ailəliyəm, 3 dənə körpə uşağım var, 2 qızım var, bir oğlum var, qızımın biri xəstədir, 50 ildir pensiya alır. Mən Acqabur rayonu Gilan Seramik MMC-sində işləyirdim, 2013-dən 2017-yəcək mən orada pişirmə sexində işləyirdim. Vaxtı-vaxtıma işimə gedib gəlirdim, canan prezident. Gilan Seramik prezidenti Mirzə Emin, Gilan Seramik rəhbəri Qəniyev Anar, Gilan Seramik advokatı Ağazadə bilirdi ki, mənim uşağım xəstədir. Pensiyalı. Mən Bakı şəhərinə 5 nömrə aparıb gətirirdim 2013-dən 2017-yəcən. 2017-nin avqustun 18-i mənim uşağım prim tutdu canan prezident Mehriban xanım. Təcili saat 5-də mən təcili getməli oldum Bakı şəhərinə 5 nömrə xəstəxanaya. Həkim oradadır. 2017-də. Mən zavodda deyənmədim, iş yerimdə deyənmədim, təzir getdiyimə görə. Mən uşağımı apardım Bakı şəhərinə xəstəxanaya. Bakı şəhərinə qayıtdım, gəldim. Uşağımın xəstə kağızını götürdüm, apardım iş yerimə. Gilan Seramik MMC-sində Azqabur rayonunda yerləşir. Getdim ora, məni axıranda içəri bıraxmadı. Dedi, Ağazadə Azər. Göstəriş verib ki, Həsənov Adəm gələndə içəri bıraxmıyor. Dedim, niyə görə? Dedi, valla biz bilmirik. Ağazadə Azər bizə tapışır. Mən götdüm orada, zəng elədim Ağazadə Azərə. Dedim, mən axırana bıraxmır işimə. Dedi, mən göstəriş vermişəm ki, Həsənov Adəm gələndə içəri bıraxmıyor. Bir gün işdən qaldım. Bir gündən ötürü adam işdən çıxartmazdı. Qanunda belə şey yoxdur. Dedi, valla bizcidir. Gilan Sen Prezimi Emin Məlimə göstəriş vermişdi ki, Həsənov Adəm qalıb. O da deyib ki, gələndə işdən çıxardı. Dedi, dur orada gəlirəm. Bir saatdan sonra nazdan gəldi, mənə qəbul edir bu adam. Ağazadə Azər, advokatdır orada. Mənə qəbul edir, getdim yanına. Dedim, nə məsələdir? Dedi, valla, işdən niyə görə qalmışsan? Dedim, bağışda bilməmişəm bu səbəblərə görə. Mənim uşağım xəstədir. Özü üzə bilirsiniz ki, mənim uşağım xəstədir. Mən bağışda üzr istəyirəm. Dedi, mümkündür. Gilan Seramik prezidenti Emin müəllim göstərişidir. Emin müəllim də Gilan Xolcədə oturur ofisə. Onun göstərişi Həsənov Adəm gəlində işdən çıxardı. Çox xahiş edədim, yalvardım, dedi, mümkündür. Ərzə yaz. Ərzə yazmasın, sən tırda bu elə kələyəcəm, hədə qorxu gəldi, məni heçinən üstünə işdən çıxartdılar bunlar. Gilan Seramik rəhbəri Qəniyev Anar müəllim yanına girmək istədim, mənə qəbul eləmədi. Məni heçinən üstünə işdən bir gün ötürü adamı işdən çıxartmazlar, qanunda belə şey yoxdur. Günümdən kəs, maaşımdan kəs. Peşman qayıtdım, gəldim evə, valideynlərim getdi, Gilan Seramik rəhbəri Qəniyev Anar müəllim yanına girmək istədik. Qəniyev Anar müəllim valideynlərimi qəbul eləmədi. Ağazadə Azər qəbul elədi ki, çox xahiş elədi, yalvarda dedi, mümkündür.
Valideynlərim qayıtdı dedi ki, belə şey yoxdur, bir gün işdən qalıb, maaşından gəl, günü necə işdən çıxardınız, bunun xəstə uşağı var, üç dəfə körpü uşağı var, ailəlidir bu, bunun vəziyyəti çətindir, yoldaşı işləmir, xəstə uşağa baxır. Dedi, va, çox xahiş elə, dedi, mümkündür. Valideynlərim dedi ki, onda mən Azərbaycan Prezidenti İlham Əliyevə, Azərbaycan Vice Prezidenti Mehriban xanıma məktub yazacağım, ərizə yazacağım, şahit eləyəcəm. Ağacada Azər deyir ki, get hara şahit eləsən elə. Biz heç kimdən qorxmuruq. Peşman gəldilər evə. Cana prezident. Sizdən xahiş eləm, Mehriban xanım, sizdən xahiş eləm dönə-dönə. Gedin o zavoda araşdırın. O zavodda haqsızlıq baş alıb gedir. Məni xahiş eləm sizə, məni öz işimdən bərpa edəsiniz. Sözüm bu qədər. Çox sağ ol. Biz də bir xəbər olaraq bu cür haqsızlıqların son olmasını və çarəsiz vətəndaşlarımızın çarəsinin tapılmasını ümid edirik.